Deməli, qardaş bayaq içəri girib, əlində də kağız qələm. Deyir ki, Şahin bəy tənhalıqla təkamül arasındakı fərq bilirsiniz də bizim keçən həftənin mövzusuydu. Onun haqda gözəl xoşuma gəldi, öyrənmişəm, indi çox səbirsizliklə gözləyirəm bu həftəki çıxışda nə olacaq, nə şey olacaq. Hə, mən də dedim, vallahi qardaş, bu həftə o mövzuda olmayacaq. Niyə? Dedim, iki mövzuya bölmüşəm mən tənhalıqla təkamül arasındakı fərqi. Birinci çıxış, ikinci çıxış. Bu elə bil ki, gələn həftədə 29-u da düşür Axçaya, 28-i bizim sezon finalımızdır. Ortada bir gün boş qalır. Dedim, o bir gün boşa mənə 30-40 dəqiqəlik belə bir yadda qalacaq bir çıxış eləyim dedim. Bu da nə idi? Özlərinin də xəbəri yoxdur, ha, indi deyirəm. Nə idi? Kosova döyüşü idi. Kosova döyüşü Osmanlı İmperiyası ilə Serblər arasında baş vermiş bir qanlı döyüş idi. Bildiyiniz kimi qanlı döyüş idi. Çünki bu mövzunun seçməyimin də əsas məqsədlərindən biri də niyə seçdik bu mövzu? Çünki Kosova döyüşü təkcə bir hərbi qarşı durma, bir hərbi döyüş kimi deyil, liderliyin, şəhidliyin, psixoloji gücün və fəlsəfi təslimiyyətin zirvəsi kimi sayılırdı bu. Yəni, bilirsiniz ki, bizim mövzularımız da ağırlıqlı fəlsəfik, allegorik, dini, biraz psixologiya elmləri ilə bağlı olduğu üçün mən istədim ki, belə biraz izləyicilərimizlə də bir təsəvvür yaransın, bir diqqət çəkici bir söhbət olsun deyə mən elə bir həftədə bu mövzu üstündə araşdırmalar aparıram və mən elə başa düşürəm ki, sizlər üçün də yaxşı olacaq. İlk öncə amma Kosova döyüşü haqqında, Kosova döyüşünün başlanğıcı, Kosova döyüşünün niyə başlanması, nəticəsi, kim qələbə çalması, indi bu mövzuda danışmazdan əvvəl ilk öncə mən istəyirəm ki, Sultan 1. Murad Xudavəndigar haqqında biz sizə məlumat açaq. İlk öncə bunu bilməliyik. Ona görə bir böyük başlıq yazın. 1. Murad Xudavəndigar, yəni Şəhid Sultan ləqəbli. Sultan 1. Murad 1326-cı ildə doğulmuş, 1389-cu ildə də vəfat etmişdi. Neçənci ildə doğulmuşdu? 1326-cı ildə və 1389-cu 1389-cu ildə vəfat etmiş. Olar, 1900-də yox, 1300-də eyb yoxdur. O, Osmanlı İmperiyasının 3-cü sultanı idi o. Atası kim idi? Orxan Qazi. Anası isə Nilüfər Xatun idi. Atası kim idi? Anası kim idi? Ay, sağ ol. Anası da Nilüfər Xatun idi. Bəli. O yalnız bir dövlət başçısı deyil, həm də nəfsinə qalib gəlmiş, təvazökar, səbirli və ədalətə bağlı bir şəxsiyyət idi o. O doğrudan da çox böyük bir şəxsiyyət idi. Sultan Murad Xudavəndigar çox dinə, dilə, soyuna, elə bil ki, öz adət ənənələrinə bağlı böyük bir şəxsiyyət idi. Həm də Osmanlı dövlətinin inkişaf etməsində böyük töhfələr vermiş bir şəxsiyyətlərdən biri idi. Namı dəyər, yəni ləqəbi, Şəhid Sultan ləqəbli çox böyük sərkərdələrdən biri idi o. Sultan Murad dövründə Osmanlı dövləti kiçik bir beylik idi. Beylik deyirlər, kiçik bir beylikdən Balkanlarda yayılmış ciddi bir imperiyaya çevrilməyə başlamışdı. Yəni bu qədəmləri Sultan Murad dövründə atılmışdı. Başa düşürsünüzmü? Ən böyük uğurlar arasında Filipol, Flodiv, Edirne və Sofiyanın fəthi, eləcə də Balkanları açılan qapı olan bugünkü mövzumuz Kosova döyüşünün qələbəsi yer alır. Və biz bunu da deyə bilərik ki, o öz adına, yəni Xudavəndigar Allahın köləsi titulunu götürmüş. Bu da onun tövhidə, Allaha itaətə və mənəvi dəyərlərə bağlılığını göstərirdi. Qutardıq.
Bir digər böyük başlığımız Kosova döyüşünün baş vermə səbəbləri. Kosova döyüşünün baş vermə səbəbləri. Bu döyüş niyə baş verdi? Bu döyüşün baş vermə səbəbləri haqqında biz birinci danışmalıyıq. Kosova döyüşü niyə baş verdi? 1. Balkanların Osmanlı nəzarətinə keçməsi. Yəni Osmanlı dövləti Balkanlarda sürətlə irəliləyirdi. Serb knyazları bu irəliləyişi təhlükə olaraq görürdülər ilk səbəb. Yəni Balkanlara açılan yolun bu yoldan keçdiyi. Diqqətlə dinləyin, bu həqiqətən elmi faydalı bir dərs olacaq. 2. Osmanlı-Serb rəqabətinin pik nöqtəyə çatması. Yəni Sırp sındığı və Maritsa döyüşündən sonra Serb feodalları ciddi itkilər vermişdi, artıq əvvəlki gücünə malik deyildi. Bu döyüşlərdən sonra Osmanlıya qarşı ciddi bir koalisiya qurmaq istədilər onlar. Bu ikinci idi. Üçüncü baş vermə səbəbi isə Xristiyan Avropanın Osmanlıya qarşı birləşməsi. Osmanlıyı böyük bir təhdid olaraq görürdülər Avropada. Artıq çox inkişaf eləmişdi, çox ilərləmişdi Osmanlı dövləti. Artıq imperiya yolundaydı. Serblər Bosniya, Albaniya və bəzi Macar qüvvələri ilə birlikdə xaçlı ruhunda bir cəbhə formalaşdırdılar. Bir digər səbəb də buydu. Dördüncü səbəb isə buydu ki, artıq iki mədəniyyətin toqquşması baş verirdi. İki mədəniyyət toqqaşırdı burada. Bu döyüş sadəcə siyasi deyil, İslami Avropa mədəniyyət qarşı durması xarakter daşıyırdı. Bir-birlərini belə deyək, elə bil, bir-birlərini gözləri götürmürdü. Amma indi ən önəmli 5-ci səbəb isə Sultan Muradın Balkan siyasəti idi. Yəni Murad Balkanlarda sabitlik, ticarət yollarına nəzarət və İslamı yayılma məqsədini güdürdü. İslamın və Osmanlı imperiyasının yayılma məqsədini güdürdü. Yəni Serb knyazı Lazar bunu qəbul etmirdi. 5 dənə biz sizə Kosova döyüşünün baş vermə səbəblərini oxuduq. Qaranlıq qalan bir yer qaldı mı sizə? Qaranlıq qalan yer qalsa təkrar eləyək. Bəli. Deməli, Kosova döyüşünün baş vermə səbəblərini biz bildikdən sonra artıq bu döyüş haqqındakı, bu döyüşün gedişatı, başlaması, davam etməsi və nəticəsi haqqındakı yerə biz keçid edə bilərik. Bəli. İlk öncə bunu deyə bilər ki, Kosova 1389-cu ilin iyun ayında Balkanlarda tarix yazılırdı. Osmanlı Sultanı 1. Murad dövrün ən mürəkkəb liderlərindən biri, İslamı və ədaləti Balkanlara çatdırmaq niyyəti ilə 40 minlik ordusu ilə Serb knyazı Lazarın başçılıq etdiyi Avropanın müxtəlif xristiyan qüvvətlərindən ibarət olan 60 min nəfərlik güclü bir ordu ilə Kosova düzənində qarşılaşdı. İki ordu elə bil ki, bir tərəfdə 40 minlik, bir tərəfdə 60 minlik güclü bir ordu ilə Kosova düzənində hər iki ordu qarşılaşdı. Bəli. Birinci başlığımız, elə bil ki, döyüş başladı. Döyüş başlamamışdan öncə psixoloji gərginlik növbəti başlığımız. Döyüş, elə bil ki, döyüş hələ başlamamışdan hər iki tərəfin düşərgəsində qorxu, ümid, nifrət və vəzifə hissi iç-içə keçmişdi. Çünki narahatçılıq var idi, hər iki tərəfdə də narahatçılıq var idi ki, bu döyüş nəticəsində nələr baş verəcək, nələr olacaq. Bu haqda hər iki tərəfdə də olduqca çətin anlar keçirdi. Amma, burasına diqqətlə qulaq asaq, amma Sultan Murad döyüşdən əvvəl gecəni ibadətlə keçirirdi. Rəvayətə görə, indi rəvayətdir, rəvayətə görə sübh namazından sonra səcdədə bu dua ilə Allaha müraciət edir. Duayı xahiş edirəm, diqqətlə dinləyək. İzləyicilərimiz də siz də. Allahım, bu torpaqlarda sənin adını ucaldacağam.
Amma əgər birinin canı getməlidirsə, o mən olum. Bu uğur mənə qurban olsun. Görürsünüzmü bu ay? Həqiqətən çox böyük şəxsiyyət imiş. Vallahi halal olsun. Sultan 1. Murad Həzrətləri. Bu cümlə bir liderin egosunun necə məğlub etdiyini və şəhidliyi bir rütbə kimi deyil, təslimiyyət və fədakarlıq kimi qəbul etdiyini göstərir. Osmanlı dövlətində ümumiyyətlə əziz izləyiciləri bunu qeyd eləyək ki, Osmanlı dövlətində gəlmiş-keçmiş səhv eləmirəmsə 36 dənə padşah olub və bu padşahların da hamısı dinə, İslama bağlı şəxsiyyətlər olub. Aləm, o dilləri əhl-i sünnət, aləm İslam üçün vuruşan şəxsiyyətlər olmuşdular. Eləcə də Sultan 1. Murad Xudavəndigar da dinə çox bağlı və böyük bir şəxsiyyətlərdən biri idi. Çox böyük şəxsiyyətlərdən biri idi. Həqiqətən onun vaxtında nələr baş vermişdi, nələr olmuşdu. Amma o yenə də görürsünüzmü, rəvayətdə şəhidliyi bir rütbə kimi deyil, təslimiyyət və fədakarlıq kimi qəbul etdiyini göstərmişdi. Bura kimi qaranlıq qalan inşallah yeri yoxdur. Bir digər başlığımız döyüşün başlanğıcı, güc və strateji. Artıq döyüş başlayıb. Hər iki ordu öz qərargahında döyüş hazır vəziyyətdə qalmışdı. Və artıq Kosova düzündə günəş doğar-doğmaz döyüş, neynədi? Döyüş başladı. Serb ordusu say baxımından üstün idi, lakin Osmanlı ordusunda tərbiyə və vəhdət, əqidə var idi. Biri 40 min idi, biri 60 min idi, amma nə qədər ki ondan az da olsa Osmanlı dövlətində vəhdət, tərbiyə və əqidə var idi, Allaha və özlərinə inan var idi. Bəli. Osmanlı ordusu 3 hissəyə bölünmüşdü. 3 hissəyə sağ, sol və mərkəz xətləri. Sağ, sol və mərkəz xətlərinə bölünmüşdü. Mərkəz xəttə Sultan 1. Murad Xudavəndigar başçılıq edirdi. Digər tərəflərdə də oğlu, ondan sonra padşah olacaq Yıldırım Bayezid başçılıq edirdi. Sultan özü mərkəzdə yer almışdı, lakin o bir qədər aktiv döyüşmürdü. Çünki mərkəzi qoruyurdu Sultan 1. Belə deyək, Xudavəndigar. Onun liderliyi fiziki varlıqdan çox ruhani mövcudluqdan ibarət idi. Artıq döyüş başladı. Top atəşləri. Sırpların top atəşi ilə artıq döyüş neynədi? Döyüş artıq başladı. Döyüş başladı, amma ki, döyüş başlamağına baxmayaraq, Osmanlı dövləti çox gözəl dirənirdi. Başa düşürsünüzmü? Mərkəzdə təkrar edirəm. Döyüşün mərkəzində Sultan Murad Xudavəndigar var idi. Sağ tərəfində elə bil bu tərəfdə Yıldırım Bayezid durmuşdu. Onun oğluydu da Yıldırım Bayezid. Artıq döyüş başlayıb. Bura kimi bildik. Bir digər başlığımız da budur ki, böyük başlıq, alt başlıq keçək. Ən kritik an Sultan Muradın şəhidliyi. Döyüş artıq davam edir. Osmanlı dövləti ilə Sırplar artıq böyük bir müharibənin başlanğıc vaxtı bu idi. Döyüşün ortasında Serb əsilzadələrindən olan Miloš Obilić adlı bir dənə bir döyüşçü var imiş. Bir dənə döyüşçü var imiş. Bu Miloš Obilić adlı döyüşçü artıq görür axı vəziyyət pisdir. Vəziyyət kritikdir. Artıq işin içindən çıxa bilməyəcəklər. Görür axı vəziyyət kritikdir. Nə olacaq bəs bunun axı? İndi deyək də. Döyüşün ortasında Serb əsilzadəsi Miloš Obilić sanki təslim olmaq bəhanəsi ilə sultanın çadırına yaxınlaşır və qəfil şəkildə onu qılıncla yaralayaraq həmin yerdəcə nə edir? Sultan 1. Murad Xudavəndigarı şəhid edir. Görürsünüzmü? Bu hadisə təkcə siyasi yox, fəlsəfi və metafizik anlamlar daşıyır. Murad bu döyüşün sonunda şəhid oldu. Bu döyüş haqqında elə dərinliyə girmirəm də, mən üzdən gedirəm qısa. Bu döyüşün sonunda Sultan 1. Murad şəhid olur. Amma onun şəhidliyi ordunun ruhunu tamamilə gücləndirdi.
O şəhid olandan sonra oğlu Yıldırım Bayezid bütün orduyu öz əlinə alır, komutanlıq deyirlər. Ordu generalını, orduyu öz əlinə alaraq, sanki ordu daha da ruhlanaraq Sırbları nə edirlər? Sırbları darmadağın edirlər. Görürsünüzmü? Elə bir ruhani yüksəliş baş verdi ki, əskərlər sanki artıq fiziki deyil, mənəvi güclə savaşırdılar. Sırblar artıq mat-mətəl qalmışdı ki, nə baş verir, nə olur? Nə vəziyyətdir bu? Görürsünüzmü? Burada da biz hər şeyi qutarırıq. Ümid eləyirəm ki, bura kim başa düşdünüz da? Yəni ki, ümumiyyətcə şəhidliyi biz sadəcə bir məqam kimi başa düşməməliyik. Bir təslimiyyətdir şəhidlik. Ondan əvvəl məsəl üçün elə bir digər bizim sultanlarımız olsun, bizim nə qədər elə Genç Osman da deyirlər, onun dönəmində də o da şəhidlik məqamına qalxmışdı və s. Çünki döyüşü biz yalnızca biz ay qələbə qazanım, nə bilim, belə eləyim, onun üçün yox, Allah üçün etməliyik. Osmanlı dönəminin yaradılış dönəmi, Osman Qazi, elə başa düşürəm, hamınız tanıyırsınız onu, Osman bəy. Qurucu kim idi? Osman bəy idi qurucu. Necə keçmə-keçli yollardan keçmişdi Osman bəy? Görürsünüzmü? Bütün ömrünü İslama həsr etmişdi və daha sonra Bursanın qapılarına dayandığı zaman şəhidlik məqamına ucalmışdı. Ondan sonra kim gəlir? Onun yerinə oğlu Orxan gəlir. Görürsünüzmü? Elə bu kimdir? 1-ci Murad Xudavəndigar da Orxan Qazinin oğluydu da. Görürsünüzmü? Orxan Qazi 1-ci Muraddan sonra da Yıldırım Bayezid gəlirdi. Görürsünüzmü? Çələbi Məhəmməd. Çünki Osmanlı dövrü, Osmanlı dövləti, bizim Səfəvi dövləti də bunun içinə daxildir. İslam üçün döyüşmüşdülər onlar, Allah üçün döyüşmüşdülər. Öz maddi deməli belə də deyək, öz maddi rifahları üçün yox, İslam üçün döyüşən şəxsiyyətlər olmuşdular. Görürsünüzmü? Sona gəldik. 4-cü başlığımız, yəni bir digər başlığımız, qələbənin fəlsəfəsi. Qələbənin fəlsəfəsi. İndi siz hazırlaşın, mənim bu YouTube şeylərinlə bağlı mikrofonu sizə uzadacağım inşallah. O bayaq deyirdi qardaşlar ki, izlənmə haqqında yorum çox yazılmalıdır, nə bilim. Bu haqda sizə verəcəm, bir siz də danışın, biz dincələk inşallah. Deməli, qələbənin fəlsəfəsi oldu ki, Sultan Muradın şəhid olmasına baxmayaraq, Osmanlı ordusu ruhdan düşmədi. Liderini itirən bir sürü halına gəlmədi, daha da ruhlandılar əksinə. Əksinə onun oğlu Yıldırım Bayezid dərhal liderliyi ələ aldı, nizamı qorudu və döyüşü qalibiyyətlə başa çatdırdı. Görürsünüzmü? Bu bizə göstərir ki, dövləti bir adamın deyil, bir düşüncənin təcəssümüdür dövlət. Murad şəxsiyyətcə yox olsa da, elə bil ki, mənən öldü. Onun mənəvi enerjisi qalib gəldi. Həm də belə bir şey də, belə bir rəvayətlər də var. Deyirlər ki, Sultan 1-ci Murad bir gün ölməzdən bir gün əvvəl də hiss eləmişdi. Yuxusunda görmüşdü öləcəyini. Çünki duasında bunu istəyirdi. Təslimiyyət istəyirdi. Başa düşdünüzmü? Qələbənin fəlsəfəsi nə oldu? Daha da ruhlandı ordular. Daha da ruhlandı. Yıldırım Bayezid liderliyi aradı, ordunun nizamını qorudu və döyüşü neynədi? Qalibiyyətlə başa çatdırdı. Görürsünüzmü? Bir digər başlığımız, yəni 5-ci başlıq deyirlər də buna. Bir digər 5-ci başlığımız, 5-ci bu da son başlığımızdır. Fəlsəfi və psixoloji nəticələr. Şəhidlik fəlsəfəsi, eqonun fəthi tarixə nə qaldı? Tarixdə Sırplar mı yadda qaldı, Osmanlılar mı yadda qaldı? Osmanlılar yadda qaldı. Şəhidlik fəlsəfəsi buydu ki, Murad şəhid olmaqla bədənini deyil, ruhunu tarixə həkk etdi. Öz adını dünyaya tanıtdı. O həyata
həyatını ideal ədalət və iman üçün fəda etmişdi vaxtı ikən. Egosunu fəth etmişdi. Egonun fəthi, o liderlikdən yox, şəhidlikdən ləzzət alırdı. Egonun, elə bil ki, mən padşaham, mən sultanam, mənim bu qədər valım dövlətim var. Xeyr, onu düşünmürdü. Bu, dövlət üçün yaşamaq deyil, dövlət üçün ölmək anlayışıdır. Dövlət üçün can vermək anlayışıdır. Bu, çox dəyişik, çox fədakarlıq tələb eləyən bir şeydir, vallahi. Tarixə nə qaldı? Gedək bura. Tarixə nə qaldı? Avropa ilk dəfə belə bir fədakar, ruhani, əsaslı və strateji baxımdan güclü bir güc gördü. Osmanlıdan artıq bütün Avropa qorxurdu. Osmanlının o gücünü və imperiya yolundakı inkişafını gördükdən sonra artıq Osmanlıya heç nə edə bilməyəcəklərini bütün Avropa xristiyan dövlətləri anlamışdı. Qorxu yayıldı, amma eyni zamanda təqdir də doğdu. Başa düşürsünüzmü? Yəni, biz hər zaman çalışmalıyıq ki, tariximizi də bilib. Bugün qısa çıxış oldu. Biz qaranlıq qalan yer oldu mu sizə? Ümid edirəm izləyicilər. Bugün belə dedim, belə bir çıxış eləyək, dərsimiz belə olsun. Həqiqətən ümid edirəm sizlər üçün də faydalı olacaq. Elə başa düşürəm. Ona görə bir dənə saz çalım mən, zəhmət olmasa. Sazdan sonra da mikrofonu uzadacam. Qardaş deyir, mən də bir-iki ürək sözüm var, onu deyim. Verərik mikrofonu. Ondan sonra da bugünün proqramını biz nə edərik? İnşallah sonlandırarıq Allahın izni ilə. Gözəl bir inşallah proqram oldu. Xoşunuza gəldi deyirik. Deməli, əziz izləyicilər, bu saz ifamızdan sonra nəticəyi də danışıram. Nəticədən sonra bir dənə səmimi söhbət kimi olar. Qardaşa hazırlanın, sizdə fikirləşin. Bir ürək sözləri var, onu da desinlər. Ondan sonra verilişimizi biz bugün inşallah ki qutaracaq.
Bəli, mən minnətdaram, təşəkkürlərimi bildirirəm izləyən, dinləyən hər kəsə. Bugün belə, ümumiyyətlə əziz izləyicilər, gələn həftə tənhalıq, təkamül bu mövzu haqqında biz danışacağıq. Bugün qısa oldu, olduqca qısa, elə Kosova döyüşünü də istədim ki, başa düşülər dildə. Qısa bir şəkildə biz deyək. Amma indi istəyirəm ki, müasir, siz yaxınlaşın bir dənə zəhmət olmasa, bunu uzadanda yaxın olasınız. İstəyirəm ki, nəticəmizə gələk, nəticəsiz də danışım, ondan sonra qutaraq. Kosova döyüşü ümumiyyətcə bizə göstərdi ki, lider fiziki yox, mənəvi nüfuzla liderdir. Bir digəri, təfəkkür və əqidə orduya enerji verir. Bir digəri isə tarixdə qalmaq üçün yalnız qalib gəlmək deyil, doğru səbəb uğruna yaşamaq və örmək lazımdır. Çünki doğruluqdan heç bir zaman şaşmamaq lazımdır və öz mənfəətlərini güdmədən yaşamaq lazımdır. Aləmi İslam üçün, Allah üçün gərəkir şəkildə, şanına, şöhrətinə yaraşar bir şəkildə yaşasan, deməli nə olacaq? Sənin üçün hər şey çox gözəl olacaq. Ona görə təkrar edirəm, lider fiziki yox, mənəvi nüfuzla lider olur. Və tarixdə qalmaq üçün təkrar edirəm, nə etmək lazımdır? Yalnız qalib gəlmək də mühüm deyil. Doğruluqdan şaşmamaq lazımdır. Doğru səbəb uğruna yaşamaq və öyrənmək lazımdır. Bəli. Çox gözəl mövzular. Bunları unutmamaq lazımdır. Çox bizlər üçün lazımi mövzulardır. Tariximizi də bilməliyik. O deyirlər, keçmişini bilməyən gələcəyini bilməz. Ona görə gərək tariximizi də bilməliyik. Nə bilim vallahi. Allahu Ekber deyək. Tarixi bilmək lazımdır. Tarixi öyrənmək lazımdır. Neynəyək? Sizə verək, mən qutardım. Bugün məndən bu qədər. Nə qədər çox danışdım ha? Nə qədər çox danışdım. Winks oldu ona görə. İnanıram ki, qaranlıq qalan yer oldu mu sizə? Qaranlıq qalan yer olmadı. Məndən bu qədər. İndi görək, sonra məni uzadar. İndi görək, qardaşımız danışacaq. Elə mikrofondur da, uzadım bunu sizə. Bəli, Şahin müəllim, çox təşəkkür edirik. Siz də bugün çox böyük danışdınız. Yəni, veriliş uzun danışdınız. Bəli, veriliş çox uzun uzadı getdi. Yəni, doğrudan da heç vaxt, mən düşünən belə olmamışdı. Verilişlərimiz bildiniz ki, 1 saat. 1 saat yarım dəqiqə belə. Neçə dəqiqə oldu? Valla, təxmin 20 dəqiqə olar bəli. 20 belə, 30 dəqiqə yaxınlaşar. Səsim düşmür. Bəli. Deməli, əziz və dəyərli izləyicilərimiz, bizim sosial media səhifələrimiz var. Oradan bizi takip edə bilərsiniz, oradan bizləri izləyə bilərsiniz və mən burada demək istəyirəm, Şahin müəllimin öz rəsmi YouTube kanalı da var. Onu mən xahiş eləyəcəm səhifənin adminlərindən. Onu videonun atlama yerinə və videonun başlıq hissəsinə yazsınlar o kanalın adını və bugün çox belə veriliş düzdür, maraqlı oldu, yaxşı oldu, amma yenə deyirəm, qısa oldu. Artıq gələcək verilişlərdə, yəni bildiyiniz kimi artıq 29-unda biz tətilə çıxırıq, sezon finalına çıxırıq. Artıq ondan sonra bizim bir həftə dincəldikdən sonra çox hörmətli Mail Yaqub və çox dəyərli bizim hocamız olan Hayal Hanemin ekibindən Mehmet Yıldız hocamızı da Ozan Media YouTube kanalında rəsmi bir şəkildə görəcəyik və Şahin bəyin də videoları burada dərsləri olacaq, yeni dərsləri, gözəl, maraqlı videolar olacaq. Bizi yenə deyirəm, sosial media səhifələrimizdən izləməyi unutmayın və bu videoya bəyəni və yorum yazmayı unutmayın. Çünki YouTube-un alqoritması bunu tələb edir və siz videoya like və yorum atsanız, video daha da bütün izləyicilərin qabağına çıxacaq və bu həm bizlər üçün, həm də sizlər üçün çox maraqlı olacaq və videonu yəni bəyənirsinizsə, videoya bəyəni atmağı unutmayın. Buyurun Şahin bəy. Təşəkkür edirəm qardaş. Onda neyniyək, dağlaq da biz də qutardıq. Salam, dağlaq. Görüşənə qədər, əziz izləyicilər, gələn həftəki çıxışlarımızda görüşənə qədər diləyirik. Sağ olun, salamat qalın, özünüzə yaxşı baxın. Sağ olun. Bu kimi yeni videolardan xəbərdar olmaq istəyirsinizsə, Ozan TV YouTube kanalını takip edə və aşağıdakı linkdən digər sosial şəbəkə hesablarını izləyə bilərsiniz.